Son dəqiqə. Ermənistanın baş naziri Nikol Paşinyanın həyat yoldaşı Anna Akopyan oğlu Aşotun Qarabağdakı döyüşlərə qatılacağını söyləmişdi. Ermənistan kütləvi informasiya vasitələrinin yazdığına görə bu poplisit açıqlamadan bir saat keçdikdən sonra o yenidən danışaraq oğlunun cəbhəyə getməyinə lüzum olmadığını deyib. İndi aydın olub ki, oğluma döyüş meydanında ehtiyac yoxdur, deyə o söyləyib. Ermənistan müxalifəti Anna Akopyanın əvvəldən oğlunu cəbhəyə göndərmək istəmədiyini, Aşot Paşinyanın da Qarabağa getməkdən imtina etdiyini yazıb. Telegramda 550 minə qədər abunəsi olan, 2ZH Divac və 155 minlik abunəsi olan ATÖ kanallarında Qarabağın Azərbaycana yoxsa Ermənistana məxsus olması barədə sorğu keçirilib. Publika nöqtəz xəbər verir ki, ümumilikdə sorğuya cavab olunan 167 min nəfərə qədər Telegram istifadəçindən 93 min nəfəri səs verib. Həmin 93 min nəfərdən 50 minindən çoxa Azərbaycan deyib. Nəzərə alsaq ki, 2ZH Divac Ruslara, baş redaktoru Robert Parosyan olan ATO isə ermənilərə məxsusdur. O, zaman hasil olan məntiq onu deyir ki, bugün erməni ictimaiyyəti Qarabağın Azərbaycana məxsusluğunu etiraf edir. Şəkirdən də sorğunun nəticələrini görə bilərsiniz.